86 min manata yeni bir həyət evi satışa çıxıb dəyərli izləyicilər. Kupçalı 4 otaqdan ibarətdir. Evin də torpağında kupçası var. Qazı, suyu, işığı çəkilib və daimidir. Bir daha qiymətini qeyd edirəm. 86 min manatdır. Real alıcıya endirim olacaq. Yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Balkonlu evdir, mətbəxdən balkona keçmək mümkündür. Aboyları vurulub, kombi istilik sistemi xətti çəkilib. Dəhlizi genişdir. Sol tərəfdə mətbəxi, sağ tərəfdə qonaq otağı yerləşir. Qiyməti çox gözəl bir qiymətlə satışa çıxıb. Bu qiymətə 4 otaqlı evlər, balkonlu evlər demək olar ki, hal-hazırda qalmayıb. Bir daha qiymətini qeyd edirəm, 86 min manatdır. Real alıcıya endirim olacaq. Otaqları geniş, həm də işıqlıdır. Yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Sənədlərində də heç bir problem yoxdur. Evin də torpağının kupçası var. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.